Erməni Apostol Kilsəsi Azərbaycanın Xankəndi şəhərində qanunsuz olaraq nümayəndəlik açıb. Yəni növbəti bu qanunsuzluq normallaşma prosesində hansı formada qarşılıq olaraq onları qayıda bilər? Yəni bu hətta kilsənin, Apostol Kilsəsinin də işə qarışmasından sonra. Bu yaxınlarda Ermənistanın Kiliki evi, bu Erməni Apostol Kilsəsidir, ancaq ona yaxın və nüfuzlu bir deməli struktur hesab olunur. Ermənistanın da Kiliki evinin rəhbəri, deməli birinci Aram Dünya Kilsələr Şurasının prezidenti seçilib. Və bu deməli yeni vəzifəni bunlar Azərbaycana qarşı informasiya ideoloji cəhbə qismində istifadə eləməyə çalışırlar və buna nə cür nail olmaq? Fərqli cür yollarda, məsəl üçün Twitterlar formasında və yaxud da hər hansısa bir Dünya Xristianları Şurasında Azərbaycana qarşı iddialar səsləndirməklə ki, güya müsəlmanlar xristianları qırırlar. Yəni ki, bu toqquşmanı dini zəminə gətirmək və bununla da bərabər qeyd elədiyimiz ki, bu pozucu fəaliyyətlər ki, Xankəndində onu açsınlar və Xankəndində yerləşən erməniləri xristian dəyərləri altında müəyyən bir konsolidasiyasını həyata keçirmək. Çünki bayaq da qeyd elədiyim kimi, hətta Qarabağın özündə yaşayan ermənilər arasında vahid bir fikir yoxdur. Və onlar parçalanma şəraitindədir, pərakəndir. Onları birləşdirmək, əgər siyasi yoluna birləşdirə bilmirsə, iqtisadi yolla birləşdirmək üçün resursu çatmışsa, yeganə yol nədir? Dini təsisatları ortaya salasınız, ideoloji bir faktordan istifadə edirsiniz və onları birləşdirəsiniz.